Həddindən artıq isti hava xəbərdarlığı. Açıq havaya çıxmayın. İstanbul üçün Fəlakətlərin Koordinasiya Mərkəzindən isti hava xəbərdarlığı gəlib. Havanın temperaturunun həftə ərzində 33 dərəcədən 36-ya qədər isti olacağı gözlənilir. Həddindən artıq istilərin təsirli olduğu günorta saatlarında zəruri hallar istisna olmaqla vətəndaşlardan açıq havaya çıxmamaq xahiş olunub. İstanbulda havanın temperaturunun iyulun 28-nədək mövsüm normalarından 3-6 dərəcə yüksək olacağı gözlənilir. Rəsmilər xüsusilə səhər saat 10-dan axşamüstü 4-ə qədər gün altında çox vaxt keçirməmək və bol maye qəbul etmək barədə xəbərdarlıq edib. Günorta saatlarında İstanbullulardan xüsusilə yaşlılar, hamilə qadınlar, uşaqlar, asma və ürək çatışmazlığı kimi xəstəlikləri olanlardan günəşli mühitdə olmamaları xahiş edilir. Xatırladaq ki, hazırda Bakıda 31, Sumqayıtda isə 33 dərəcəyədək isti olur. Sabah, yəni çərşənbə günü üçün isə 37 dərəcədə isti olacağı gözlənilir. Thank you.